Bərdə Regional Mədəniyyət İdarəsinin tabeliyində olan Mingəçevir şəhər Fəxrəddin Qasımovların Uşaq İncəsənət Məktəbinin tarım müəllimi 3-cü sinif şagirdi Abdullahzadə Rəsulullah Bayatışnaz müğamatını keçirik. Bərdə hissəsini keçirmişik. Bugün biz maye hissəsini keçdik. İndi həmən keçdiyimiz hissəsinin bir parça video sujetini təqdim edirik. Başda Rəsul, asla tempdə tələsmədən. İndi Rəsul, gələn dərsə bərdaş və maye hissəsini birləşdiririk və bunu mükəmməl təmizləyirsən. Daha artıq gələn dərs bunu mənə belə asta çalmayasan, təmiz şəkildə. Aydın oldu. Mayenin davamını keçirik, sonra başlayacaq inşallah Nişibi Fəraz hissəsinə Bayatışnaz müğamatın. Hələlik bu qədər. Sağ ol Rəsul.